Günler olsun ki müəyyən narazılıqlar aradan kaldırıldı. Bir məsələ böyle bir həz olundu. Bu məsələnin həqi istiqamətində biz hər birimiz əl-ələ verib çalışırdıq. Mən sizə dedim ki, Həbra xala, bax, Ümid müəllimi bu gün həyatımda bu gün üçüncü dəfə görür. Bir dəfə gəlmişdim, səhv eləmirəmsə, 5 gün bundan azı. Soruşurdular ki, Emin müəllimdir. Emin müəllim buradadır. Emin müəllimdən gəlmişdilər. Dedilər ki, biz müraciət hazırlayırıq. Məsələni araşdırmaq istəyirik. Məsələ necə olur, nə tər olur. Mən dedim ki, valideynlərlə hər bir bizim əlaqə nömrəmizi verdim. Dedim ki, siz hər bir ailəyə baş çəkəbilirsiniz. Məsələ ilə bağlı şəhid anaları ilə, ataları ilə, qardaşları ilə birbaşa olaraq öyrənə bilərsiniz məsələ ilə bağlı. Sağ olsunlar, onlar da qoşuldular bu məsələyə, dəstək oldular. Bu məsələdə ümumi Allah saxlasın, Allah saxlasın. Hə, qızdırması yoxdur. Hə, bir şey çıxdı. Allah saxlasın. Bu məsələdə hər birimiz dəstək oldu, bizə dəstək verənlər. Sağ olsunlar. Təbii olaraq ki, son dərə Məhtərəm Cənab Prezidentin oldu. Allah onu var eləsin. Təbir edin. Biz də ilədiyin ailəyətimizdə çatdıq. Buna da şükür. Reşad müəllim, şəhidlikdən böyük burada zirvə yox. Vətəndaş cəmiyyəti qurumları, şəhid ailələri olacaq. Bu prosesdə bir anlaşıqlı yanaşdı. Hər kəs bu məsələyə anlaşıqlı yanaşdı. Və mən hesab edirəm ki, bu öz şahitlik zirvəsi o qədər ucadır ki, o ucalıqda elə qaldılar və bu gün də mən hesab edirəm ki, bu insanların elə bura gəlməsi, onun bariz nümunəsi, bu ifadənin bariz nümunəsi, münasibətimizin nümunəsi. Hüququndan keçən əsliyyət ən böyük hüquq yaşamaq yoxdur, onlar yaşamaq yoxdur. Ailələrdə olanda Umut müəllim, Flora xanım, Qasımova, Flora xanım Şirin Mirzəyevin həyat yoldaşıdır, milli qəhrəman. Sevinç xanım, Rağıb Orzovun həyat yoldaşı, Zəfər İctimai Birliyin sədri. Bütün əllərinizdən öpürük. Siz anaları görəndə biz qürur hissi keçiririk ki, məhz mərd analar, mərd övladlar dünyaya gəlir. Allah sizləri var eləsin. Azərbaycan dövləti, Azərbaycan xalqı təmrə idi. 44 günlük müharibə onu sübut edir. Biz bir yerdəyik, daimi də bir yerdə olacaq. Biz olub və biz sizi həmişə sevirik, qəlbimizdəsiniz. Biz müxtəlif söhbətlər keçirdik, danışdıq. Biz aydınlaşdırdıq ki, həqiqətən də bizim Azərbaycan cəmiyyəti sizi, məni, şəhid hansısa bir rayonun digərin deyil, şəhid hamınındır. Şəhid hər bir Azərbaycan ailəsindən çıxır. Və mən hesab edirəm ki, biz necə oradan olaraq, mən sizə onu xahiş elədim sizdən, sağ olun sizdə bunu qəbul elədiniz ki, bizim vətən uğrunda layihəmiz, televiziya layihəmiz yenidən ikinci mərhələsində başlasın, ikinci Qarabağ müharibəsinin qəhrəmanlar haqqında başlasın. Və bu son günlər ərzində bu gərginlik və bu bizim layiqli, layiqətli uşaqlarımızın, belə qardaşlarımızın biografiyasının ən gözəl, ən zirvə nöqtəsi, elə bax bu filmlərdə, başlasın bu filmlər, məhz o uşaqlardan başlasın və bütünlüklə 2-ci Qarabağ müharibəsində vətənimizə dəstək olan oğullarımızla da davam etdir. Allah qəni qəni rəhmət eləsin, Allah valideynləri, balalar qorusun. Buyurun, Həbbə xala, buyurun. Həbbə xala, Həbbə xalasız olmaz. Həbbə xala, nə deyə bilər, minnətdarlığım bilmir ki, çox sağ olun. Allah kimin emeği varsa halal eylesin. Başka yapmak olmaz.